Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyeyi vel mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbi ecmain. Rabbi şerah li sadri ve yassir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Birincisi, aziz ve değerli Müslüman bazı ve kardeşlerim, ilk önce özüme, sonra sizin her birinize uzun ve büyük olan Rabbimizden hak takvasıyla korkmağı nesil edirim. Həqiqətən də Allah Subhanahu ve Teala mübarək kitabında buyurur ki, sizin ən hörmətliniz Allah'ın dərgahında Allah'da ən çox qorxanınızdır. Rəbbimizdən qorxmaq, Allah Subhanahu ve Teala'nın üzərimizdə olan əmrlərini yerinə yetirmək və nəyi ki bizlərə qadağan edibsə və nədən ki çəkinməyə əmr edibsə, o şeylərdən uzaq durmaqla bu sifəti qazanmaq olar. Biz, elhamdülillah, Allah Subhanahu ve Teala'nın yardımı ilə şiyəliyə baxış, şiyəliyin həqiqəti, adı altında silsilə dərslərimizə davam edirik. Ötən dərslərdə biz şiəliyin tarixindən, rafiziliyin yaranmasından və həmçində bu şiəliyin, rafiziliyin siyasi cərəyan olmasından və həmçində Abdullah ibn-i Səba barəsində də məlumat verdik. İsteyənlər qayıdıb o dərsləri dinləyə bilərlər. Bugünkü mövzumuz isə Qurani Kərimin təhrif olunması barəsində olacaq. Bəli, yəni, səhv eşitmədiniz. Bizim əlimizdə olan və hər gün açıb oxuduğumuz və yaxud da dinlədiyimiz Qur'an-ı Kerimin, Allah-u Teala'nın Muhammed sallallahu aleyhi ve selləmə nazil etdiyi Qur'an-ı Kerimin həqiqi Qur'an olmaması və həqiqi Qur'anın Mehdidə olması və qiyamətə yaxın Mehdi ilə bərabər gətirilməsi bütün bunların şiə mənbələrində olması barəsində və onların etiqadlarının bu olması barəsində söhbət açacaq. İlk öncə hər bir kəsdən diqqətlə dinləməyi tövsiyə edirəm. Əhl-i sünnə qardaşlarımdan narahat deyiləm. Onlar bütün bunları eşitdikdən sonra Allah Taala'ya həmd edəcəklər. Allah Taala'ya həmd edəcəklər ki, Allah Subhanahu wa Taala onları doğru və düzgün əqidə və mənhəc üzərində edib. Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətinə tabi olan, sahabələri sevən və əhl-i beyti sevən, onların yolunda gedən kimsələrdən edir. Lakin sözüm əhl-i şiyə, qardaşlara, müsəlmanlaradır ki, sıravilərə, o başda gedənlərin hiləsinə aldanmışlaradır ki, gedin onlardan tələb edin ki, qoy sizə izah etsinlər. Bunlar nədir bizim kitablarımızda? Və biz bunları dediyimiz kimi öz kitablarımızdan danışmayalım. Və biz, mən indi bunu oturub burada uyduran da deyiləm. Kimsə düşünə bilər ki, bunu özündən deyirəm. Yox. Bütün onların etibarlı Qur'an-ı Kerimdən sonra ən möhtəbər olan kitablarından danışacaq. Kitablarından gətirəcək dəlillər. Və adlarına, səhifələrinə kimi deyəcək ki, onlar bunları araşdırıb, özləri maraqlanıb, örgənsinlər. Abdullah ibn-i Səbanın məsələsində biz qeyd etdik ki, Abdullah ibn-i Səbanın mif, əfsanə və yaxud da həqiqətən də olub-olmaması barəsində əhl-i şiə alimləri arasında ixtilaf var. Əhl-i sünnədə ixtilaf yoxdur. Onlar etiqad ediblər ki, Abdullah ibn Səba barəsində ki, Abdullah ibn Səba adında bir yalancı, lənətullah olub ki, hansı ki, Həzrət Əlinin imamətini irəli sürüb, Həzrət Əlinin rəca, yəni qayıdacağını, öldürülmədiyini, onun yerinə şeytanın öldürülməsini, Həzrət Əlinin Allah olması, onun isə Abdullah ibn Səbanın isə Peyğəmbər olması, Əbu Bakra və Ömərə söyməyin, lənətləməyin əsasını qoyan Abdullah ibn Səba olduğuna Əhl-i Sünnənin kitablarının mənbələrində qeyd olunub. Bu barədə biz danışdıq. Lakin Əhl-i Şiə alimləri arasında ixtilaf var və bu ixtilaf da mütəqəddim alimləri arasında yoxdur. Mütəqəddim alimləri yekdil rəydədirlər, yekdil fikirdədirlər ki, Abdullah ibn Səba adında bir şəxs olub. Və ilk olaraq Həzrət Əli radiyallahu anh haqqında bu cür söhbətlərin yayılmasını, onun imamətinin irəli sürülməsini, ümmətdən iki nəfərin, Əbu Bakır və Ömərin pislənməsi, lənətlənməsini nəşr edən, yayan o olub. Lakin müasirlər ixtilaf ediblər. Və o da söylədi ki, internetdə var, girib baxa bilərsin özünüzdə. Görəcəksiniz ki, bəzi müasirlər bunu inkar edirlər və bəzi müasirlər isə təsdiqlirlər ki, bəli, var. Ona görə də bu bizim yəni
üzerimize düşen bir yük değil. Biz bunları söyledik ki geçsinler özleri araştırılsınlar ve biz onların kitaplarından da qeyd etdik ki Abdullah ibn Saba həqiqətdir, var. Ve bu fikirleri, rafizili ideyasını o koyub. Ve bugün de onun o fikirleriyle əməl ederek, ideyasıyla yaşayarak Abu Bakr Ömer'i lənətləyən, Peygamber sallallahu aleyhi ve sellem xanımlarını Ayşe'ye, Hafsiye'ye dil uzadan ve sair küfür ve şirk ve bidətlerle dolu olan rafizi fikirleri vardır. Ve onlardan biri de Kur'an-ı Kerim'in təhrif olunmasıdır. Kur'an-ı Kerim'in değiştirilmesidir. Bəli, müasir biz bu məsələyə keçməmişdən öncə, yəni şiəlikdə, əhli şiəlikdə Qurani Kərimin təhrif olunması barəsində danışmamışdan öncə əhli sünnətin etiqadını söyləyir bu məsələdə. Yəni əhli sünnə salih sələflərin etiqadı Allahın kitabı barəsində nədir? Onlar Allahın kitabı barəsində nə düşünürlər? Əhli sünnənin etiqadı odur ki, Allah'ın kitabı 23 il ərzində Allah Resulü Muhammed sallallahu aleyhi ve selleme ayet ve ayet nazil olmuştur. Biz etiqad edirik ki, bu kitab Allah Ta'ala'nın kelamıdır. Burada olan ayetler ucu ve büyük olan Rabbimizin kelamıdır ve məxluq değildir, yaradılmış değildir. Allah'dan olub ve Allah Subhanahu ve Teala da qaytarılacaqdır. Qiyamət günü insanlar bu kitabı açdıqları zaman buradan bir ayetin, bir hərfin belə olmadığını görəcəklər. Tərtəmiz olduğunu görəcəklər. Hətta hafizlərdən, hifzlərdən belə bu ayetlerin qaldırıldığını bizə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem xəbər vermişdi qiyamətdən öncə. Əhl-i sünnə etiqad edir ki, Cəbrail aleyhisselam vasitəsilə Allah Taala Peyğəmbərinə vəhiy etmiş və Cəbrail aleyhisselam isə bu vəhyi, Qur'an-ı Kerimi Allah'ın Rasuluna çatdırmış və onu örgətmişdir. Biz etiqad edirik ki, Qur'an-ı Kerim'de müminler için şefa olan, kafirler için ise zulüm, əzab olan ayetler vardır. Biz etiqad edirik ki, Allah'ın kitabından her bir hərfi oxumaq, her bir hərfi, elif, lam, mim, her bir hərfə görə Allah Ta'ala bizlere 10 savab yazır. Bu, əhl-i sünnənin etiqadıdır. Ve necə ki, Allah Subhanahu ve Teala Qur'an-ı Kerim'de buyurur ki, bu kitab, onda heç bir şək şübhə yoxdur. Ona nə əvvəl, nə də sonra batildir yol tapa bilməz. O hikmətli və tərifə layiq Allah tərəfindən nazil edilmişdir. Başqa bir ayətdə Allah Taala buyurur ki, zikri biz nazil etmişik və biz də onu qoruyacaq. Ona görə də əhl-i sünnə imamları ta keçmişdən, Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra sahabələr, tabinlər, dörd məzhəb imamları, onlara tabi olanlar, bugünə kimi və qiyamətə kimi, Əhl-i sünnə imamları, alimləri etiqad edirlər ki, bizim əlimizdə olan bu kitab Peyğəmbər sallallahu aleyhi ve selləmə nazil olan Qur'an-ı Kerimdir. Və buradan bir hərif, bir hərəkə belə dəyişilməmiş, təhrifə uğramamış və silinməmiş və azaldılmamışdır. Əskildilməmişdir. Bu Əhl-i sünnənin etiqadıdır. Və kim ki etiqad etsə və düşünsə ki, bu kitab Allah'ın kitabı, həqiqi kitab deyildir və orada əskildimələr vardır, o insan əhl-i sünnətin etiqadına görə böyük küfür etmişdir, Allah qorusun İslamla xaric olmuşdur. İbn-i Qudamə rahimahullah deyir ki, müsəlmanlar arasında ixtilaf yoxdur ki, əgər bir şəxs Qurandan bir surəni, bir ayəni, bir kəlməni, bir hərfi belə inkar edərsə, o insan nədir? Kafirdir. Lümətül Etiqad kitabında var idi danış. İbn-i Qudamə rahimahullah deyir. Və bütün bu məzmunda olan həmçinin Qadi İyad, həmçinin də İbn Teymiyyə, Şeyxülislam İbn Teymiyyə də deyir. Və bu əhl-i sünnə etiqadıdır, dəyərli müsəlmanlar. Və qısa olaraq bunu söylədim ki, dinləyicilərimiz əhl-i sünnə etiqadını bilsinlər. Və heç kəs əhl-i sünnədən deməyib ki, Qur'an-ı Kerim deyişilib. Lakin, biz indi keçirik əhl-i şiyə kitablarına, əhl-i şiyə mənbələrinə. Siz özünüz də görəcəksiniz ki, onlar belə bu məsələdə belə Qur'an-ı Kerim'in təhrif olub olunmaması məsələsində bir-birlərinə mübahisə edirlər. Bir-birləri ilə nədir? Aralarında ixtilaf vardır. Bir qrup deyir ki, dəyişilib Qur'an-ı Kerim, bir qrup isə deyir ki, dəyişilməyib. Subhanallah lazım. Qur'an-ı Kerimi, dəyərli müsəlmanlar, əhl-i şiyə mənbələrindən hədislərlə oxuyacaq hamısını. Bu növbəti dəstlərimizdə olacaq. Bugünləri biz danışacaq o kəslərdən ki, hansı ki deyirlər ki, əlimizdə olan Qur'an-ı Kerim təhrif olunmayıb. Həqiqi Qur'an-ı Kerimdir.
əhl-i şiyələrdən. Və biz dedik, biz əhl-i sünnə kitablarını toxunmayacaq, çünki qarşı tərəf əhl-i sünnədən dəlil qəbul etməzlər. Bu, labiddir, bu məlum olan bir məsələdir. Ona görə biz onların kitablarından deyəcəyik. Onların alimlərinin sözlərindən gətirəcəyik ki, bizim əlimizdə olan kitab həqiqi Quran-ı Kərim deyildir. Baxın, dəyərli müsəlmanlar, əhl-i şiə alimləri bu məsələdə ixtilaf ediblər. Və 4-cü əsrə qədər, alimlər deyir ki, 4-cü əsrə qədər əhl-i şiə alimləri içərisində bir dənə belə əhl-i şiə alimi tapa bilməzsən ki, desin ki, Quran-ı Kərim deyişilməyib. Deyişilməyib deyən bir dənə olsun belə əhl-i şiə alimi tapa bilməzsən 4-cü əsrə qədər. İlk olaraq bu kəlməni söyləyən ən birinci, hansı ki, çıxıb və bu barədə kitab yazır və deyir ki, bizim əlimizdə olan Quran-ı Kərim, həqiqi Quran-ı Kərim, həqiqi Quran-ı Kərimdir. Bu şiə alimi Muhammed İbni Əli İbni Babaveh Əl-Qummidir. Babaveh Əl-Qummidir. Şeyx Saduq, yəni doğru, dürüst ləqəbi ilə tanınan bir kimsə olub. Şeyx Saduq ləqəbi ilə tanınan bir kimsə olub bu adam. Və ilk olaraq 371-ci ildə bu insan Hicri ilə dünyasını dəyişmişdir 4-cü əsrdə. Ona qədər bu fikirdə heç kəs olmayıb. Ona qədər olan bütün əhl-i şiə alimləri ittifak ediblər ki, Quran-ı Kərim, əlimizdə olan Quran-ı Kərim həqiqi deyildir. Həqiqi Quran-ı Kərim deyildir. Və alimlər də deyirlər ki, 4-cü əsrə qədər bu sözləri heç kəs deməyib. Və burdan da əhl-i şiə müraciət edirəm. Deyirəm ki, mənə 5 dənə əhl-i şiə aliminin adını zikr edin ki, onlar deyiblər ki, Quran-ı Kərim dəyişilməyib. 5 dənəsini. Yəni, onlar 5-indən artıq gətirə bilməyəcəklər. Lakin, biz inşallah növbəti Quran-ı Kərimin təhrif olunması barəsində dərslərimizin ikinci hissəsində 20-dən çox əhl-i şiə aliminin adını qeyd edəcəyik, kitablarını və səhifəsini qeyd edəcəyik ki, onlar söyləyiblər ki, əlimizdə olan Quran-ı Kərim həqiqi Quran-ı Kərim deyildir. Təhrif olunmuş, dəyişilmişdir və sahabələr tərəfindən dəyişilmişdir və qiyamət günü Mehdi əleyhissalam ilə o kitab nədir? Gətiriləcəkdir. O kitab gətiriləcəkdir. Və Şeyx Saduq ilə bərabər Quran-ı Kərimin dəyişilmədiyini söyləyənlər arasında Əbu Cəfər Ət-Təbərisi, həmçinin Əbu Əli Ət-Təbərisi də eyni fikirdə olublar. Eyni fikirdə olublar və söyləyiblər ki, bəli, Allahın kitabı Quran-ı Kərim əlimizdə olan həqiqi Quran-ı Kərimdir və bu dəyişilməyib. Bu dəyişilməyib. Lakin, deməli, dəyərli müsəlmanlar, biz inşallah Şeyx Saduqun bəzi sözlərini qeyd eləyək. Deməli, Mən lə yahzurul fəqih adlı kitabın müəllifidir. Əli ibn Babaveh Əl-Qummi ləqəbi Şeyx Saduqdur. Deyir ki, Hicri qəməri tarixinin ilk 4 əsri ərzində şiələrdən Quranının təhrif olunmadığını demiş ilk adamdır. 4-cü əsrə qədər hətta onun birinci yarısını keçib gedənə dək keçmiş şiələr arasında onların 12 imamı da daxil olmaqla bir nəfərin də belə Quranın təhrif olunmadığını deməsi yaxud da buna işarə etməsi haqqında bir dənə də söz, nəqil, rəvayət bizlərə gəlib çatmamışdır. Bunu əksinə olaraq Qurandan nəyinsə buraxılmasını, əskildilməsini və ona nəyinsə artırılmasının doğru olması haqqında yüzlərlə açıq aydın dəlillər, mətnlər vardır. Bilirsiniz ki, əhl-i sünnə müəyyən məsələlər var əhl-i sünnədə. Əgər hər hansısa bir məsələni əhl-i sünnə imamlardan biri dəlil olaraq zikr edirsə, buna aid bir dəlil gətirir Peyğəmbər sallallahu əleyhi və səlləmə, yoxdur sahabələrin sözləri ilə həmin əməli təsdiqləmək üçün bir dəlil gətirir. Məsələn, misal çəkirəm, sadəcə misaldır. Mən bu qələmi əgər bura qoyuramsa və deyirəm ki, bunu bura qoymaq lazımdır. Və mən buna Allah Rasulundan bir dəlil, sahabələrdən bir söz və yaxud da digər ümmətdən olan alimlərdən bir misal gətirirəm. Alimlər də deyirlər ki, Şeyx Saduq
hansı ki Qur'an-ı Kerim'in değişilmediğini diyen alimlerdendir. O bircə dənə də olsun hədis və yaxud da sahabelerden necə ki o imamlarından Cəfər Sadiq'dan, Musa-i Kazım'dan bircə dənə olsun dəlil gətirməyib ki bizim əlimizdə olan Qur'an-ı Kerim həqiqi Qur'andır. Bir dənə də dəlili yoxdur o insanın. Amma əksinə o alimler ki hansı ki söyləyirlər ki bizim əlimizdə olan Qur'an-ı Kerim həqiqi Qur'an-ı Kerim deyil, onların əlində necə ki Nimətullah Cəzairi deyir ki 2000-dən çox hədis var. Və bu hədislərin hər birisi dəyərli müsəlmanlar mutavatir həddinə, mutavatir də bilirsiniz də əhlüsünnədə mutavatir bir çox yollarla nəql olunmuş, səhiliyində heç bir şübhə olmayan hədislərə deyilir. Və Nimətullah Cəzairi deyir ki 2000-dən çox hədis gəlib bu barədə. Mutavatir xəbərlərin səhiliyi və bunları təsdiqləmək məsələsində ittifak halındadırlar. İttifak ediblər. Nimətullah Cəzairi deyir. 2000-dən çox hədis. Lakin Şeyx Saduq ki, hansı ki bu kəlmələri deyir, hansı ki Qur'an-ı Kerim həqiqi Qur'andır, o heç bir dəlil zikir etmir. Sadəcə deyir ki, baxın görün nə deyir o. Deyir ki, biz inanırıq ki, Allah öz Peygamberi Muhammed'e nazil etdiyi Qur'an kitabı kimi toplanıb adamların əlində olan Qur'andır. Bundan artıq heç nə deyildir. O sözünü belə tamamlayır. Kim Qur'anın bundan çox olduğunu fikrini desə, o yalancıdır. Halbuki bu yalancı kəlməsi ilə 4 özündən əvvəl yaşamış bütün alimlərin yalancılıqda ittiham edir. Ha? Və həmçinin özündən sonra kimlər ki gəlib deyib ki, Qur'an dəyişib, onları da yalancı sayır. Yəni, bir-birlərini vururlar. Və Şeyx Saduq, hansı ki, deyir ki, bu Quran həqiqi Qurandır, alimlər deyirlər ki, yaxşı, əgər sən həqiqi Quran olduğunu etiraf edirsən, bəs sən nə üçün kitabında, öz kitablarında təhrif olunması barəsində hədisləri rəvayət edirsən? Təsəvvür edin ki, özü deyir ki, bu kitab, Şeyx Saduq deyir ki, bu kitab həqiqi kitabdır. Bəli, əlimizdə olandır. Və kim desə ki, burada nəsə artırılıb, dəyişdirilib, yalancıdır. Lakin alimlər deyir ki, öz kitablarında, Qur'an-ı Kerimin təhrif olunması barəsində hədislər rəvayət edir. Bu hədislərdən biri bilirsiniz hansıdır? Peyğəmbər sallallahu aleyhi, deməli, üzr istəyirəm, öz kitabında gətirir, deyir ki, bizə Abdullah ibn-i Bişir, o da Əcləhdən, o da Əbu Zubeyrdən, onun da Cabirdən eşitdiyi belə bir hədisi. Cabir deyir ki, mən Rasulullah sallallahu aleyhi ve sellemin belə dediyini eşitdim. Qiyamət günü gələndə 3 şey şikayət eləyəcək Allaha. Nədir o 3 dənə şey? Məscid, Mushaf və deyir ki, mənim əhli beytim. Mushaf deyəcək ki, ya Rabbim, görün nə deyəcək? Ya Rabbim, hərrafuni məzzəquni. Məni təhrif etdilər və məni cırdılar və məni parçaladılar. Quran bu cür nə Allaha etiraz eləyəcək, bu cür nə deyəcək. Və onlar da deyirlər ki, subhanallah, yəni əgər sən Qur'an-ı Kerimin həqiqi Qur'an olduğunu söyləyirsən, bəs nə üçün onda təhrif olub bax barədə hədisləri öz kitabında qeyd eləyirsən? Və həmçinin də, dəyərli müsəlman, burada çox gözəl məqamlar var. Yəni, biz bunları özümüzdən demirik. Bunlar əhl-i sünnətin sözləri deyil. Şiə alimlərinin şiə alimləri barəsində dediyi sözlərdir bu məsələ barəsində. Deməli, dəyərli müsəlmanlar, Şeyx Saduq, deməli, bu zaman, Qur'an-ı Kerimin təhrif olunmasını, yəni əlimizdə olan Qur'an-ı Kerimin təhrif olunmasını söyləyən alimlərdən biri və ən məşhuru, deməli, Şiə məhsəbinin 8 ən mötəbər kitablarından biri olan Müstədrək Əl-Vəsail kitabının müəllifi. Bilirsiniz kimdir o? Şiə alimi Nuri Ət-Təbərisi Qur'anın təhrifinin ispat etməkdən ötürü, subhanallah lazım, yəni çıxır, Qur'an-ı Kerimin təhrif olunmasını ispat etmək üçün Fəslül Əl-Xitafi İspat-ı Təhrifi Kitab Raddül Əl-Ərbəb belə bir kitab yazır ki, Qur'an-ı Kerim təhrif olunub. O, bu kitabında Qur'anın təhrifinə dair məsum imamlardan nəql olunmuş və şiyənin hədis elmindəki qaynaqlarına
Səhih hədislər dəlil gətirir. Şübhəsiz ki, o bu hədislərin səhihliyini bunları inkar edən başqa şiə alimlərindən daha yaxşı bilir. Çünki Nur Ət-Təbərisi şiə məhzəbinin ən sonuncu və ən böyük mühəddislərindən idi. Mühəddis olduğu üçün də hədisləri daha yaxşı bilirdi və bu hədis kitabı yazır. Hətta bu kitaba etiraz edənlər olur. Ki, sən niyə belə kitab yazmışsan ki, Quran təhrif olunub. Və bu zaman Nur Ət-Təbərisi onlara qarşı ikinci bir dənə rədd yazır. Li rəddi bəd əş-şubuhat fəslü əl-xitab. Və onlara ikinci bir rədd yazır. Bu kitabın əvəzinə, bu kitaba qarşılıq olaraq. Və o qeyd edir ki, bu hədislər ki, hansı ki, Qurani Kərimin təhrifi barəsində gəlib, biz ikinci hissədə bunlar hamısı oxuyacaq hədisləri, Qurani Kərimin təhrifi olunması barəsində onlar hamısı səhidir. Və 2000-dən çox hədis gəlib bu barədə rəvayət olunub. Və yaxşı, onda belə çıxır ki, Şeyx Sadıqın sözündən belə çıxır ki, onda Nur Ət-Təbərisi yalancıdır. Nur Ət-Təbərisi yalancıdır, çünki Şeyx Sadıq öz kitabında deyir ki, bəli, kim iddia etsə ki, bu kitab dəyişilib, o insan yalancıdır. Yəni, bunu yenə də bıraxıram şiələrin öz öhdəliyinə, özləri, öz məsələləri də özləri araşdırıb, öz sözlərini söyləyə bilərlər orada. Deməli, böyük şiə alimlərindən Nemətullah Əl-Cəzairi deyir ki, Nemətullah Əl-Cəzairi də Şeyx Saduqa və o fikirdə olan alimlərə, hansı ki deyirlər ki, Quran-ı Kərim təhrif olunmuyor, onlara cavab verir. Deyir ki, bizim əshabımız, yəni şiələr, Quranın təhrif olunduğuna dair açıq aydın sübut olan bu mütəvatir xəbərlərin səhihliyi və bunları təsdiqləmək məsələsində ittifak halındadırlar. Bəli, artıq Murtaza, Saduq, Şeyx Təbərisi müxalif olmuşlar buna. Onlar belə hökum vermişlər ki, Quran təhrif edilmədən və dəyişdirilmədən nazil olmuş Qurandır bizim əlimizdə. Açıq aşkardır ki, bu söz Nemətullah Cəzairi Şeyx Saduq barəsində və onun kimi düşünənlər barəsində görün nə deyir. Açıq aydındır ki, bu söz, yəni təhrifi inkar etmək çoxsaylı məsləhətlərdən, təqiyyədən ötürü onlar tərəfindən deyilmişdir. Bu məsləhətlərdən biri də Qurana təyin etməyin qarşısını, qapısını bağlamaq olmuşdur. Çünki Quranda təhrif caiz olsaydı, onun hökm və qaydalarına necə əməl etmək olardı? Nemətullah Cəzairi, Ənvarun Numaniyə 2-ci cil 357-358-ci səhifə. Allahu Akbar. Yəni onlar deyirlər ki, hansı ki deyirlər ki, Quran-ı Kərim təhrif olunub, o kəslərə hansı ki deyirlər ki, Quran-ı Kərim təhrif olunmayıb, onlara deyirlər ki, onlar ki hansı ki deyirlər ki, Quran təhrif olunmayıb, onlar bu sözləri təqiyyəyə görə deyiblər, təqiyyə ilə deyiblər. Yəni təqiyyə, biz ayrıca dərs eləyəcəyik təqiyyə nədir? Təqiyyə şəhəlikdə qəlbdə olanın dildə əksini demək. Yəni, batində gizlətdiyimin əksini demək zahirən. Yəni, sənin zahirinlə batinin bir-birində müxalifdir. İçimdə sənə pis deyil, amma dilimdə deyirəm ki, sən nə yaxşı oğlansın. Misal olaraq çəkdim ki, başa düşəsiniz. Yəni, onlar deyirlər ki, Şeyx Saduq hansı ki deyir ki, bu Quran bizim əlimizdə olan Quran həqiqi Qurandır, onlardır bunu təqiyyə ilə deyiblər. Nə üçün təqiyyə ilə deyiblər? Və onu da izah edir. Qurana təyin etmək qapısını bağlamaq üçün. Çünki insanlar o vaxtı ki, hansı ki bildilər ki, əhlişiyyə mənbələrində Quran-ı Kərimin, əlimizdə olan Quran-ı Kərim təhrif olunması var və bu həqiqi Quran deyil, qiyamət günü gələcək, onlar şiəlikdən üz döndərdilər. Onlar şiəliyi tərk etdilər, nifrət etdilər və bu qapını bağlamaq üçün onlar çıxdılar, dedilər ki, bəli, bu həqiqi Qurandır, narahat olmayın, biz bunu təsdiqləyirik. Bunu Nemətullah Əl-Cəzairi deyir. Əl-Cəzairi deyir. Və başqa bir yerdə deyir ki, vaxtı ilə Quranda imamların tərifləməsinə və sahabələrin pislənməsinə dair ayətlər olmuşdur. Görün, nə deyir? Subhanallah lazım. İndi oxuyacaq bu aramızı. Onların Vilayət surəsi, Nureyn surələri var. Hansı ki, deyirlər ki, bunları Qurandan çıxardıblar. Quran-ı Kərimdə deyir, Bəyyinə surəsində 70 dənə deyir, münafiqin adı var idi, deyir. Onları hamısını çıxardıblar. Əgər deyir, Qurandan bu adları çıxarmasaydılar, biz deyir, orada imamlarımızın adlarını tapardıq. Düşmənlərimizin adlarını deyir, tapardıq Qurandan. Bu onların etiqadıdır, dəyərli müsəlmanlar. Ona görə də əhlüsünlə imamları deyir ki, əhlüsün alimləri deyir ki, 5 dənə. 5 dənə alim gətirir ki, hansı ki deyir ki, Quran dəyişilməyib. 5 dənə yoxdur. Yoxdur 5 dənə. Cəmi 4 dənədir. Hansı ki onlar deyiblər ki, Quran dəyişib. Onlar da
digər alimlər ki, hansı ki dilə Quran dəyişib, onlar deyirlər ki, bunlar bu kəlmələri təqiyyə ilə söyləyiblər. Təqiyyə. Yəni, həqiqətən söyləməyiblər. Neymatullah Cəzairi deyir ki, deməli, Quranda imamların təriflənməsinə və sahabələrin pislənməsinə dair ayətlər olmuşdur vaxtı ikən. Sahabələr isə bu ayələri Quran-ı Kərimdən çıxardaraq onları dəyişdirmişlər. Bunu Ənvar-ın Numaniyədə 1-ci 97-ci səhifədə deyir. Yəni, ağıllı insana bu kifayət eləməlidir. Yəni, mən heç bundan sonra dəst keçməsəm də belə şiəlik barəsində, heç Kuleyniyə toxunmasam da, təqiyyə məsələlərinə, Hüseyni kim öldürüb, onlara toxunmasam da, vallahi, billahi, tallahi ki, bu ağıl sahibinə kifayət eləməlidir ki, necə ki, Quran-ı Kərim dəyişilib. Yaxşı, indiyə kimi bizim oxuduğumuz Quran onda, hey, Quran deyil, elə belə oxuyuruq da, qulaq asırıq da. Subhanallah lazım, dəhşət. Və deyir ki, çünki Quranda, sahabələr bu ayətləri deyir, Qurandan çıxardaraq onları deyir, dəyişdirmişlər. O sahabələr ki, hansı ki Allahın kitabını bizə gətirib çatdırıblar. Subhanallah lazım. Və deməli, həmçinin dəyərli müsəlmanlar, bəli, deməli, Nemətullah Cəzairi Əl-Ənvar Numaniyədə gətirir və deyir ki, əshabələr Quranın təhrif olunduğuna açıq-aşkar dalalət edən məşhur, həm də ardıcıl xəbərlərin doğruluğu məsələsində yekdirlər. O, yenə də Cəzairidən belə rəvayət gətirir ki, buna dalalət edən xəbərlərin sayı 2000 hədisdən çoxdur. Mufid, Damad, Məclisi kimi bir qrup alimlər onların yayıldığına iddia etmiş. Deməli, həmçində bir dəstə onların arzılıqlarını iddia etmişlər və bil ki, bu xəbərlər əshabələrimizin şəriət əhkamlarını ispat etmək üçün isnad etdikləri mötəbə kitablardan və peyğəmbərlərin əhvalatlarından götürülmüşdür. Sonra görün, nədir? Bu rəvayətləri inkar etmək imamət və xilafət məsələsinin əlinin, Allah ondan razı olsun və ondan sonra onun övladlarının xidməti olmadan sübut edən digər rəvayətləri inkar etməyi zərurət edir. Yəni, kim ki inkar etsə bu hədisləri, bu rəvayətləri, 2000-dən çox hədisi Quran-ı Kərimin təhrifi barəsində. Yəni, bu o deməkdir ki, sən geri onda Həzrət Əli barəsində, onun övladları barəsində gələn imamət məsələlərini də inkar edəsən. Bunun çünki bunlar hamısı bir-birinə bağlı olan məsələlərdir. Bunu Nemətullah Cəzairi deyir öz kitabında. Və burada deməli, bəzi məsələlərə toxunaq, dəyərli müsəlmanlar, və söylədik ki, o alimlər ki, hansı ki deyirlər ki, Quran-ı Kərimin dəyişilmədiyini söyləyən alimlər bu məsələlərin hamısını nə ilə deyiblər? Bəli, doğru anladınız, təqiyyə ilə söyləyiblər. Yəni, onlar da hamısı etiqad edirlər ki, bizim əlimizdə olan Quran-ı Kərim həqiqi Quran-ı Kərim deyildir. Və bunu da etməklərinə səbəb odur ki, insanların Quran-ı Kərimdən uzaqlaşmamaları üçün, əhlişiyyədlikdən uzaqlaşmamaları üçün ediblər. Ki, onlar çıxıblar ki, yaxşı-yaxşı, yəni bu Quran həqiqi Qurandır, narahat olmayın. Və burada belə bir sual doğur ki, yəni hər bir kəsə də doğa bilər ki, yaxşı, Kamal qardaş, bəs onda nə üçün onlar bu Quran-ı Kərimi oxuyurlar onda? Yəni, əgər Quran-ı Kərim həqiqi Quran-ı Kərim deyilsə bizim əlimizdə olan və bu təhrif olunubsa və bu dəyişilibsə və qiyamət günü Mehdi ilə bərabər gələcəksə, onda niyə görə onlar bu kitabı oxuyurlar? Və buna da cavabları var. Yenə də Nemətullah Cəzairi öz Ənvar-ı Numaniyə kitabı 2-ci 363-cü səhifədə qeyd edir və deyir ki, əgər deyilsə ki, Quranın dəyişdirilməsi ilə birgə onu oxumaq necə mümkün olar? Yəni, əgər bu dəyişilibsə, onu oxumaq necə mümkündür onda? Cavabında mən deyirəm ki, artıq xəbərlərdə məsumlardan, yəni məsum imamlardan rəvayət olunmuşdur ki, onlar öz şiələrinə əldə mövcud olan Quranı namazda və başqa ibadətlərdə oxumağı və onun hökmləri ilə əməl etməyi şiələrinə əmr etmişlər. O vaxta qədər ki, sahib əz-zaman Mehdi əleyhissalam zuhur edəcək və insanların əllərində olan bu Quranı samaya qaldıracaq, Əmir-ül Əl-Müminin əlinin yazdığı Quranı ortaya çıxaracaq, onu oxuyacaq və onun hökmləri ilə əmr edəcəkdir. Allahu Akbar.
Vallahi ki Allah sonsuz sayda həm insanlar olsun ki Allah Subhanahu taala bizləri doğru düzgün əqidə mənhəc üzərində edib. Bu cür nə batil fikirlərdən, batil məsələlərdən bizləri uzaq edib. Allah sonsuz sayda həm insanlar olsun. Subhanallah, ağıl sahibi üçün bu şeylər kifayət edər. Kifayətdir ki bu sənə sən oturub düşünəsən ki Subhanallah lazım necə yanı? Yəni Subhanallah lazım. Yəni necə mümkündür ki bu kitab dəyişilsin? Yaxşı. Biz onların etiqadlarına görə yaxşı bu kitab Əli Radiyallahu anh götürür və ondan sonra yoxa çıxır və bir də Mehdi'də gələcək. Yaxşı, nə üçün bu kitabı Əbu Bakrın zamanında, Ömərin zamanında, Osmanın zamanında olmadı? Başa düşdük ki onlar kafir idilər sizin söylədiyinizə görə, onlar mürtəd oldular. Yaxşı, bəs niyə görə Əli Radiyallahu anh öz xilafəti zamanı bu kitabı çıxarmadı? Demədi ki, ay müsəlmanlar bu kitab məndədir. Xilafətdə ki o hakim idi, başçı idi. Niyə görə etmədi? Yəni suallar olduqca çox doğur. Olduqca çoxlu suallar çıxır, lakin cavab tapmaq mümkün deyil bu suallara. Və bizim etiqadımız, yəni Əhl-i Sünnənin etiqadı odur ki, bu imamlar ki, hansı ki onlar öz imamlarının adlarından danışırlar, Musa-i Kazımın, Cəfər Sadıqın ki, onlar belə deyiblər və s. Quran dəyişir. Biz etiqad edirik ki, o insanlar bu kəlmələrə heç birini deməyiblər, dəyərli müsəlmanlar. Bu Əhl-i Sünnə etiqadıdır. Onlar bu sözlərdən uzaq, onlar bu sözlərdən bəridirlər. Bu onların adlarına atılmış yalan və uydurma bir şeydir. Və qiyamət günü də cavab verəcəklər bu insanlara onların adlarından uydurub yaydıqları üçün. Və bizim etiqadımız odur ki, onlar məsum deyildir. Məsumluq ancaq peyğəmbərlərə aiddir. Peyğəmbərlərdən başqa heç kəs məsum deyildir. Heç kəs. Bu Əhl-i Sünnənin etiqadıdır, dəyərli müsəlmanlar. Və burada Şiyə təfsirçisi Muhsin Kəşi və buna bənzər fikirlər söyləyərək deyir ki, Əhl-i Beyt bəhs edən bütün bu xəbərlərin və digər rəvayətlərin faydası odur ki, onlar bizim əlimizdə olan Quranın, Muhammədə nazil olmuş Quranın hamısı olmadığı, ha belə onda Allahın nazil etdiyinin əksini olan, dəyişdirilmiş, təhrif olunmuş şeylərin olduğunu, ondan çox şeyin çıxarıldığını, həmçə Allahın və onun Rasulunun razı olduğu tərtibdə olmadığını bilirdilər. Təfsir Əs-Safi 6-cı nəşr müqəddimə. Və bu cür rəvayətlər çoxdur. Hansı ki onların imamları, onların alimləri bu barədə danışıblar. Bəli, və söyləyiblər ki, bizim əlimizdə olan Qur'an-ı Kerim həqiqi Qur'an-ı Kerim deyildir. Və bu kitab, bu Qur'an-ı Kerim təhrif edilmişdir və oradan bir çox şeylər də nə edilmişdir? Çıxarılmışdır, dəyərli müsəlman. Bu onların etiqadıdır. Bu onların etiqadıdır. Həmçinin biz inşallah növbəti dərsimizdə söylədim 20-dən çox əhlişiyə ima alimlərinin sözlərini zikr edəcəm ki, onlar deyirlər ki, Qur'an-ı Kerim, əlimizdə olan Qur'an-ı Kerim həqiqi Qur'an-ı Kerim deyildir. Bu sadəcə bu günləri biz Allah arasında olan ixtilafı qeyd etdi ki, yəni ixtilaf edən tərəflər bir-birlərinə nə deyirlər? Və burada deməli, Mumuləqqa Əl-Bufiddən gəlir və Mufid deyərdi ki, imamlardan çox rəvayətlər gəlib ki, bu kitabı oxuyan, bu kitabı oxuyun Mehdi gələnə qədər. Sonra insanlar əlinin kitabını deyir, nə edəcəklər? Oxuyacaqlar və onlara əlinin kitabı veriləcəkdir. Deməli, burada Molla Xəlil Qəzvini deməli, Kuleyninin Əl-Kəfisini şərh etmiş, Hicri 1089-cu ildə vəfat etmiş Molla Xəlil Qazvini. Quranın 17.000 ayəsi vardır hədisindən sonra. Bilirsiniz ki, Usul-i Kəfi var. Bax, bu kitab, Usul-i Kəfi. Şiyələrin sanki Buxarisidir. Usul-i Kəfi, şiyələrin Buxarisidir. Bu kitabı şərh edən 1089-cu ildə vəfat etmiş Molla Xəlil Qazvini, Quranın 17.000 ayəsi, bilirsiniz ki, orada hədis vardır ki, Cəfər Sadıq deyərdi ki, Quran-ı Kerim 17.000 ayədən ibarətdir. Lakin bu günləri o 17.000 ayədən heç nə qalmıyor. 6236-dan ayə var bu kitabda. 114 sonra 6236-dan ayə var. Və həmin hədisin şərhində deyir ki, Qurandan çox şeyin buraxıldığına dalət edən hədislərin sayı o qədər çoxdur ki, onları inkar etmək mümkün deyil. Yaxşı, onda Şeyx Sadıq necə inkar edir? Dedi ki, alimlər deyir ki, o da təqiyyə edib. Yəni, təqiyyə edib ki, insanlar irgənməsinlər, insanlar şiəliyi tərk etməsinlər. Haqqında danışılmış hədislərdən sonra mövcud Quranın nazil olmuş Quran olduğunu iddia etmək
Asan deyil. Abu Bakr'ın, Ömer'in, Osman'ın əməlləriyle tanış olandan sonra sahabeler ve Müslümanların Kur'an'ın qaydaya salınmasına, korunup saxlanılmasına, qayğı ile yanaşmaları kararına gelmek çok zayıf bir netice çıxarmaq demektir. Hemsinin Şiye təfsircisi Kəşşi müqəddiməsində deyir ki, Əhl-i Beyt əleyhissalamdan bəhs edən bu ravilərin bütün xəbər və ravətlərin mənası odur ki, bizim əlimizdə olan bu Quran Muhammed s.ə.v. nazil olduğu kimi tam şəkildə deyil. Onun elə yerləri vardır ki, Allah'ın nazil etdiyinin əksidir. Elə yerlər var ki, təhrif olunub, dəyişdirilib. Ondan bir çoxlar şeylər çıxardıb və bunlardan bir çox yerdə Əlinin adının çıxarıldığını, dəfələrlə Əli Məhəmməd ifadəsinin çıxarılması və başqa halları göstərmək olar. Yəni, Əlinin adı o qədər olub ki, o kitabda. Yəni, Abu Bakr, Ömər, Osman çıxarıb orada. Yəni, görürsünüz, yəni bunların sahabələrə qarşı kinini, sahabələrə qarşı düşmənçiliyini, yəni, inşallah danışacaq, mövzularımız vallahi o qədərdir ki, Allah subhanahu taala nəsib etsin ki, axıra qədər çatdıraq. Yəni, hamısını danışacaq, bu kin, küdurə, sahabələrə qarşı hardan idi? Abu Bakr, Ömərə, Osmana hardan gəldi? Niyə görə bunlar bu cürlə kin, küdurət o yarandı? Hamısı da Abdullah bin Səbanın qoyduğu ideyalar və fikirlər idi. Və deyir ki, o başqa bir yerdə deyir ki, bizim rəhmətlik şeyhlərimiz bu məsələdə etiqadları isə Sıqatul İslam, İslamın etibarı təxəllüsü Muhammed Yaqub Kuleynidən qəbri nurla dolsun deyilir. Zahir olur ki, o da Quranın təhrif olunduğunu və onda çatışmamazlığın mövcudluğunu etiqadında olmuş. Çünki o özünün Əl-Kəhf kitabını bu mənalı rəvayətlər rəvayət etmiş, kitabın əvvəlində orada rəvayət etdiklərinə inandığını qeyd etməklə yanaşı həmin rəvayətlərin doğru olduğunu, səhih olduğunu nə etmişdir? Kuleyni öz kitabında söyləmişdir. Və biz deyirik, 20-dən çox alimin sözlərini qeyd edəcək. Hansı ki onlar söyləyirlər ki, bizim əlimizdə olan Qur'an-ı Kerim həqiqi Qur'an-ı Kerim deyildir, dəyərli müsəlmanlar. Və burada deməli, sonuncu bir şey de toxunaq, yəni bu məsələni deyək. Deməli, Nur Təbərisi, hansı ki Qur'an-ı Kerimin həqiqi Qur'an olmadığını söyləyən mühəddislərindən biridir, möhtəbər mühəddislərindən biri və kitab yazır ki, bu kitab təhrif olunub. O deyir ki, Qur'an-ı Kerimdə vilayət surəsi var idi. Və bu vilayət surəsi, bax budur, ərəbcəsi burada var. Kim istəsə, ata bilərəm onu. Həmin o kitabdan kopyadır. Və deyir ki, burada qısa tərcüməsini gətirək. Ey iman edənlər, sizi doğru yola hidayət etmək üçün göndərdiyimiz bir-birindən olan Peyğəmbərə, Vəliyə, Əliyə iman gətirin. Mən hər şeyi görən və eşidənəm. Həmin o surədədir. Həmin o vilayət surəsi Qurandan çıxarılıb sahabələr tərəfindən. Sonra burada, dəyərli müsəlmanlar, Qur'an-ı Kerimdə məclisi, Molla Bəqir məclisi, deməli, Biharul Ənvərdə Nureyn, iki işıq, iki nur adlı suru olub, hansı ki onu da çıxardıb oradan və qısa olaraq mətnini belədir, Bismillahirrahmanirrahim, ey iki nura iman gətirənlər, biz onları sizi bir böyük günün əzabından çəkdirmək üçün mənim əlamətlərim kimi göndərdi. Bu elə iki işıqdır ki, biri o birindəndir. Mən isə hər şeyi eşidən və bilənə. Bu da onların Kuleyn məclisidir ki, hansı ki Quran-ı Kerimdə Nureyn surəsinin olduğunu iddia edir və bu surə də dilə əvvəllə Quranda olub, sonra təhrif olunub, sahabələr çıxarmışlar bunu Quran-ı Kerimdə. Yəni, subhanallah lazım. Yəni, baxın, ağıl sahibi üçün məncə düşünürəm ki, bunlar kifayət etməlidir. Ona görə də dəyərli müsəlmanlar, dəyərli dinləyicilər, səbirlə tövsiyəm odur ki, dinləyin dərslərimizi. Dərslərimizi səbirlə dinləyin, araşdırın məsələləri. Mən bunların heç birini özümdən uydurmamışam, burada oturub fikirləşmədim indi. Bunlar hamısını sizin kitablardan götürülüb. Gedin, maraqlanın. Amma ədalətli olun. Necə ki Allah Taala buyurur: "Qul hət burhanakum in kuntum sadiqin." Əgər doğru danışırsınızsa dəlilinizi gətirin. Dəlilinizi gətirin ki, mən elhamdülillah əhlüsünə kitablarına toxunmadım ki, heç bir şey, ancaq şeyə mənbələrindən demişəm. Gətirin ki, bunlar hamısı yalandır. Bunların heç biri doğru deyildir. Mən hər iki tərəfin də rəyini gətirdim və dedim, hansı ki deyir ki, dəyişilməyib və yaxud da deyir, dəyişilib Quran-ı Kerim. Onlar nə cavab verdilər? Dəyişməyib deyənlərə. Allah subhanahu taala bizi eşidib faydalananlardan etsin. Bizləri fitnədən və əhlindən qorusun. Bizləri
Haqqı haqq olaraq göstərsin, o haqqa tərəf yürməkdə yardımcı olsun. Batılı isə batıl olaraq göstərsin və bu batıldan qaçmaqda Allah təala bizlərə yardımcı olsun. Allaha əmanət olun. Assalamu alaykum və rahmetullahi və bərəkatuh.